Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz, gündəmə baxırsınız və az öncə AL24-ün efirində də Prezidentin Suqovuşana səfərindən görüntüləri izlədiniz və bir sıra önəmli açıqlamalar edildi. Biz də studiyamızda bu haqda danışacağıq. Əlbəttə ki, dünyada baş verən əsas məsələlər barədə də müzakirəmiz olacaq. Rusiya-Ukrayna müharibəsinin detallarına toxunacağıq. Hadisələrin gedişatı nəyə göstərir, ekspertlər izah eləyəcəklər. İlkin olaraq hərbi ekspert Ramil Məmmədli ilə danışacağıq. Hər vaxtınız xeyir olsun, Ramil bəy, salam. Hər vaxtınız xeyir olsun. Ramil bəy, ilkin olaraq gəlin elə Suqovuşana səfərindən danışaq prezidentin və prezident Suqovuşanda Azərbaycan xalqını təbrik elədi. Daha sonra ən saylı hərbi hissənin açılışı da edildi. Əlbəttə ki, Suqovuşan bizim üçün strateji baxımdan çox əhəmiyyətli bir bölgə idi və bugün də elə Novruz bayramında təbrikin də həmin ərazidən edilməsi boşuna deyildi. Bunun bir mənası var idi. Hansı mesajı verməyə çalışırıq hazırda dünyaya? Bununla istəyərdim, siz şərh eləyəsiniz. Əvvəlcə bayramımızı təbrik edirəm. İkinci bildirmək istəyirəm ki, ümumiyyətlə, müharibənin 2020-ci ildə vətən müharibəsinin gedişatı dövründə də biz yaxşı xatırlayırıq ki, Suqovuşan yaşayış məntəqəsinin, ümumiyyətlə, həmin ərazinin işğaldan azad olunması nə qədər hərbi strateji baxımından əhəmiyyətli idi. Çünki silahlı qüvvələrimiz talış istiqamətindən hücum əməliyyatlarını başlayan zaman Ermənistan ordusunun əsas qərargah məntəqəsi və ərazini nəzarət edən mövqeylərin idarə edilməsi məntəqəsi məhz Suqovuşan istiqamətində yerləşirdi. Bu baxımdan Suqovuşan ərazisinin Azərbaycan üçün təkcə adından göründüyü kimi təkcə iqtisadi baxımdan əhəmiyyəti deyil, həm də ən əsası isə strateji baxımdan, hərbi baxımdan olduqca əhəmiyyəti var idi. Və Azərbaycan ordusu Ali Başkomandan cənab İlham Əliyevin rəhbərliyi altında bu maniyəni keçərək silahlı qüvvələrimizin keçmiş Ağdərə rayonu istiqamətində, yəni Tərtər-Coranboy istiqamətində həmin maniyəni yarıb keçə bildilər. Və bugün Ali Başkomandan cənab İlham Əliyevin məhz Suqovuşandan xalqa müraciəti, Novruz təbrikini etməsi, həmsinin həmin əraziyə, məntəqəyə səfər etməsi ilk növbədə Azərbaycanın, belə deyək, düşmən və Azərbaycana rəqib olan ölkələrə bir ismarışdır, bir mesajdır. Bu, Azərbaycan ərazilərinin, torpaqlarımızın, belə deyək, müdafiəsinin və digər ərazilərdə Azərbaycan qanunlarının bərqərar olunmasına bir işarədir. Bununla Azərbaycan prezidenti Qarabağın həmin bölgənin nə qədər Azərbaycan üçün əhəmiyyətli olduğunu bir daha nümayiş etdirdi və silahlı qüvvələrimizin hərbi hissəsinin açılışında iştirak etməsi, hərbiçilərlə görüşməsi isə ümumiyyətlə bu məsələnin bir qədər də daha da əhəmiyyətli olmasına bir işarə verdi. Ümumiyyətlə, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev ordu quruculuğu və hərbiçilərlə görüşlərə çox böyük önəm verir, əhəmiyyət verir və o bunu çox yaxşı anlayır ki, Azərbaycanın yerləşdiyi bölgə, regionda güclü olması üçün, daha doğrusu Azərbaycanın regionda güclü olması üçün və qüdrətli olması üçün iqtisadi inkişafımızla yanaşı, ordumuzun da güclü olmasına böyük ehtiyac var və atılan bütün addımlar da bu illər ərzində silahlı qüvvələrimizin möhkəmlənməsinə xidmət edib. Və açıqlamasında bir məqamı da vurguladı və vurguladı ki, qeyd elədi ki, sülhün təminatçısı Azərbaycan Respublikası, Azərbaycan silahlı qüvvələridir. Və bilirik ki, biz azad olunan ərazilərdə tez-tez müxtəlif təxribatlar da törədilir. Azərbaycan öz sülh təklifini də artıq qarşı tərəfə verib, 5 maddədən ibarət. Qarşı tərəf ilkin olaraq ATƏT-in Minsk qrupunu ortaya gətirdi və söylədi ki, Minsk qrupu çərçivəsində biz bunu müzakirə eləyə bilərik. Amma hələ ki, tam olaraq bir cavab almamışıq. Bütün bunları təhlil eləsək, Ermənistan indiki mərhələdə nə etməyə çalışır? Mən bir mənalı bununla bağlı fikir bildirmək istəyirəm. Ermənistan qərbin
qərb dövlətlərinin dəstəyi ilə, yəni qərbdə olan ölkələrin dəstəyi ilə bu prosesi yenidən ATƏT-in Minsk qrupu çərçivəsinə salmaq istəyir. Halbuki Ermənistan unudur ki, 2020-ci ildə Azərbaycan ordusunun hərbi əməliyyatlarının dayandırılması üçün yalvarışlarla, dəfələrlə bu və ya digər ölkələrin rəhbərlərinə xahiş edib. Yalvarıblar ki, Azərbaycan ordusu hərbi əməliyyatları dayandırsın və biz istənilən danışıqlara hazırıq. Məhz bu məqam daim Ermənistanın və onun havadarlarının diqqətinə çatdırılmalıdır. Çünki Azərbaycanın bugünə qədər səbr etməsi Azərbaycan dövlətinin olduqca diplomatik qaydalara riayət etməsindən irəli gəlir. Bu addımı digər dövlətlərin heç biri etməzdi. Yəni, bugün Ermənistanı müəyyən variantlardan istifadə edərək qorumağa çalışan və Azərbaycan ərazisində, Qarabağda ermənilərin müəyyən mənada hüquqi statusuna nail olmağa çalışan ölkələrin heç biri Azərbaycanın etdiyi, güzəşdiyi həyata keçirtməzdi, etməzdi. Və Azərbaycan dövləti və ordumuz, ümumiyyətlə, təbii ki, bu regionda, Qarabağda baş verən prosesləri daim nəzarətdə saxlayır və başlıca səbəb isə, Ermənistanın başlıca məqsədi isə, əsas məqsədi isə bu təxribatlarla bağlı regionda, yəni Qarabağda münaqişənin hələ bitmədiyini əsas gətirərək müəyyən mənada status məsələsini gündəmə gətirməkdir. Bir məsələni də qeyd edeyim, siz Azərbaycanın təklifləri ilə bağlı qeyd etdiniz, 5 müddəa. Tam əmin eləyirəm, bu Ermənistan üçün ən yaxşı, ən uyğun təkliflərdir. Təsəvvür eləyin ki, Azərbaycan ordusu artıq Şuşanı işğaldan azad edib və Qarabağ ərazisində olan bütün Ermənistan ordusuna məxsus bütün hərbi mövqeylər darmadağın edilib və Ermənistan ordusu həmin ərazidə mühasirə vəziyyətindədir. Və belə bir vəziyyətdə, əgər bu proseslər davam etsəydi, yəni müharibə davam etsəydi, artıq Ermənistanın bugünkü bu fikirlərinə də ehtiyac olmayacaqdı. Lakin Azərbaycan humanistlik nümayiş etdirdi və mülki insanların ilk gündən olduğu kimi mülki insanları nəzərə aldı və onların yenidən öz yaşayış yerinə qayıtmasına şərait yaratdı. Həmin o 5 maddəlik təklifdə də qeyd olunduğu kimi Azərbaycan ermənilərin həmin ərazidə yaşamasına bir şərtlə razılıq verir ki, Qərbi Azərbaycanda vaxtı ilə 1988-89-cu ilə qədər yaşayan azərbaycanlıların, soydaşlarımızın hüquqları da tanınsın. Yəni, iki halda tanınsın. Ya birinci halda insanlar öz yerlərinə qayıdıb yurtlarına sahib çıxsınlar. İkinci halı isə əlbəttə ki, onlara təzminat ödənilsin. Yəni, hazırki vəziyyətdə Azərbaycan bütün güzəşlərə, mövcud güzəşlərə gedərək Ermənistana bu şansı verir. Amma Ermənistan yenə də həm diplomatik masada, həm masada, danışıqlarda, həm də Qarabağ bölgəsində təxribatlara əl ataraq bu prosesi bir qədər də yubatmağa çalışır. Ramil bəy, əlbəttə ki, Ermənistanın hazırda hədəflədiyi məqamlardan biri də ondan ibarətdir ki, hazırda Rusiyanın başı Ukraynayla müharibəyə qarşı və bir o qədər də bu məqamlara cəlb oluna bilmir. Digər tərəfdən Qarabağdakı Rus sülhməramlarının da Ukraynaya göndərilməsi ilə bağlı bəzi görüntüləri sosial şəbəkələrdən də izlədik və bütün bunların fonunda Ermənistan qərb havadarlarından yardım almağa çalışır. Söylədiyiniz kimi, indiki mərhələdə Azərbaycanın mövqeyi də bəllidir. İstəyərdim ki, amma Rusiya-Ukrayna müharibəsinə də toxunaq. Çünki hadisələrin gedişatı bütünlükdə qonşu ölkələrə də öz təsirini göstərəcək və bəzi yeni xəbərlər var. İlkin olaraq onları təqdim eləyək və Ukrayna-Rusiya müharibəsinin detallarına da toxunaq.
Türkiye'nin Xarici İşler Naziri Mevlüt Çavuşoğlu'nun bir açıklaması var. Qeyd olunub ki, Rusya Prezidenti Vladimir Putin ve Ukrayna Prezidenti Vladimir Zelenski arasında mümkün görüşə Türkiye ev sahibliği edə bilər və ilkin fikirlər ondan ibarətdir ki, hələ müharibə başlamazdan Rusya və Ukrayna liderlərinin görüşməsi barədə ilk təklifi ilə Türkiyə irəli sürüb və bugün də prinsipçə iki tərəfin görüşməyə qarşı olmadıqlarını görürük deyə Mövlüt Çavuşoğlu öz açıqlamasında vurğulayıb və həmçinin söyləyib ki, bəzi başqa ölkələr də bu istiqamətdə fəaliyyət göstərirlər və bizim üçün ən önəmlisi liderlərin bir araya gəlməsidir. Görüş yeri isə Türkiyə ola bilər deyə Mövlüt Çavuşoğlu öz açıqlamasında vurğulayıb. Elə bu səhər saatlarından bəzi yeni xəbərlər də var. Xüsusilə də Rusiya Müdafiə Nazirliyinin sözçüsü açıqlama verib. Əlbəttə ki, nə dərəcədə realdır deyə bilmərik, amma istəyərdik ki, o açıqlamanı ekranlara gətirək. Martın 20-si səhər saatlarında Ukraynanın hərbi infrastruktur obyektlərinə uzaq mənzilli dəqiqlikli silahlarla zərbələr endirilib. Döyüş əməliyyatları zamanı Ukrayna Silahlı Qüvvələrinin yanacaq və sürtkü materialları üçün böyük ambar bazası məhv edilib. Bu bazadan Ukraynanın cənubundakı döyüş bölgələrinə zirehli texnika üçün əsas yanacaq tədarükü həyata keçirilirdi. Gecə boyu ordumuzun aviasiyası Ukraynanın 62 hərbi obyektini məhv edib. Bəli, açıqlama Ramil bəy ondan ibarətdir ki, Rusiya sürətlə irəliləyir, amma Mariupol şəhər merinin müşavirinin də bir açıqlaması olub bu səhər saatlarında və qeyd edib ki, biz kifayət qədər sürətlə irəliləyirik və rusların qarşısını almağa çalışırıq. Hətta söyləyib ki, Mariupolun xarabalıqlarını belə nəzarətə götürə bilməyiblər. İstəyərdim ki, ruslara qarşı necə mübarizə aparılır, onu da ekranlara gətirək və elə xəritə üzərindən də daha sonra müzakirəmizi apararaq. Oldu. Görüntülərdən izlədiyimiz qədərilə şiddətli döyüşlər davam edir və Ukrayna Rusiya ordusuna qarşı müqavimət göstərməyə çalışır və ilkin nəticələr, ilkin xəbərlər ondan ibarətdir ki, bəzi istiqamətlərdə geri çəkilmələr də var. Elə xəritə üzərindən hərbi ekspertlə müzakirə aparacaq. Ramil bəy, gəlin elə xəritə üzərindən nəzər yetirək ki, hansı istiqamətlərdə Rusiya ordusu irəliləyir, hansı istiqamətlərdə daha çox möhkəmləniblər və hansı istiqamətlərdə geri çəkilmələr müşahidə edilir? Artıq müharibənin, döyüşün daha doğrusu, döyüşün qaydaları dəyişib. Daha əvvəlki kimin sürətli biz hücum əməliyyatlarının şahidi ola bilmirik. Əsas məqsəd bugün, yəni bu həftə ərzində, əsas məqsəd Rusiya Silahlı Qüvvələrinin nəzarət etdikləri ərazilərdə möhkəmlənməsidir. Belə anlaşılır ki, Mərkəzi Komandanlıq tərəfindən əsas tapşırıq mövcud mövqeylərin gücləndirilməsi və lazım gəldikdə, artıq zaman gəldikdə əks hücum əməliyyatlarının həyata keçirilməsi. Çünki biz bunu harada əsasən görürük? Müharibənin ilk günlərində, ilk 10 günündə Rusiya Silahlı Qüvvələrinin Kiyev istiqamətindən, 3 istiqamətdən hücum əməliyyatlarının şahidi olduq. Açığı Çernobıl və Kiyev vilayəti istiqamətində hücum əməliyyatlarının sürətli getməsi Rusiya ordusunun İrpin şəhərinə, bu Kiyev vilayətinin ərazisindədir. İrpin şəhərinə sürətli yaxınlaşması belə fikir formalaşdırırdı ki, Rusiya Silahlı Qüvvələri qısa bir zamanda Kiyev şəhərini nəzarətə götürəcəklər. Lakin bu belə olmadı. Ordu əsas mövqeylərini burada möhkəmləndirərək istiqaməti dəyişdi. Bu, Rusiyanın
Rusiya istiqamətindən Sum vilayəti, Sumi vilayəti istiqamətində hərəkət edərək Kiyevin şərq hissəsində mövqelərinin möhkəmləndirməsi idi. Yəni Kiyev ətrafında daha ətraflı danışacağıq, amma gəlin digər istiqamətlərə təhlil edək. Çünki burada biz bilirik ki, Ukraynanın keçmiş paytaxtı olan Xarkov şəhərinə mühasirə halqasına almaq və digər istiqamətlərdən, xüsusən mərkəzdən Xarkovdakı Ukrayna ordusunun təchizat, təminat yollarının bağlanması üçün Sum vilayətindən cənuba doğru ordunun hərəkətlənməsi var idi. Lakin bu mövqeylər də artıq dayanıbdır. Əsas hücum əməliyyatları bugün biz cənub istiqamətindən görürük. Mariupol şəhəri mühasirədədir və bu mühasirə görünür ki, Rusiya ordusu artıq şəhərə girmək niyyətində deyil. Yəni, şəhər döyüşlərinə, xüsusən də iri şəhərlərdə aparılan döyüşlərdən çəkinməyə çalışır. Bu da itkilərin minimuma endirilməsi üçündür. Çünki biz yaxşı bilirik ki, şəhər döyüşlərində itkilər, hücum edən tərəfin itkiləri daha çox olur. Əsas məqsəd bugün Dnepr çayı boyunca Zaporojye vilayəti istiqamətində və Dnepropetrovsk vilayəti istiqamətində möhkəmlənməkdir. Bununla da Rusiya ordusu cənubdan şimala doğru həm İzyum, həm də Xarkov istiqamətinə çıxış əldə etmək istəyir. Açığı bugün Rusiya ordusu əsas tapşırığını, yəni icra edib, bu Azov dənizi istiqamətində, biz burada Ukraynanın cənubunda Kırım yarımadasının şimal istiqamətində olan Azov dənizinə tam nəzarətin ələ götürülməsi idi. Yəni, su ilə əlaqəsini kəsmək və daha çox quru yolla burada bilirsiniz, Ukraynanın iki dənizə çıxışı var. Birinci Azov dənizidir, ikinci dəniz isə Qara dənizdir. Azov dənizi müharibədən əvvəl də Rusiya hərbiçiləri bu Sevastopol istiqamətindən, bu Boğaz istiqamətindən çıxışda biraz problemlər yaradırdılar. Müharibə vaxtı da artıq bir mənalı olaraq bu istiqamət nəzarətə götürüldü. Hətta Rusiya Müdafiə Nazirliyi bununla bağlı rəsmi məlumat da verdi ki, Azov dənizinə Ukraynanın çıxışı artıq bağlanıbdır. İkinci əsas tapşırıq isə Odessa şəhərinə, Nikolayev şəhərinə olan istiqamətdir. Bax, bu qırmızı xətlərdən də monitordan göründüyü kimi bu istiqamətdə Rusiya silahlı qüvvələri davamlı əməliyyatlar keçirirlər. İlkin baxışda, bəli, bugün səhv etmirəmsə 25-ci gündür, müharibənin 25-ci günüdür. Əsas bu məqsəd, yəni Rusiya əsas məqsədinə müharibənin 15 günündə çatıb, 15 günündə, yəni 15 gün ərzində Rusiya silahlı qüvvələri bu gördüyünüz istiqamətlərdən mövqeyləri ələ keçirərək möhkəmlənmə prosesini həyata keçirirlər. Yəni, son 10 gündə artıq Rusiya ordusu möhkəmlənir. Ukrayna ordusuna gəldikdə isə, Ukrayna silahlı qüvvələri geniş miqyaslı, iri miqyaslı hərbi əməliyyatlardan çəkinirlər. Əsas əks hücum əməliyyatları ilə müəyyən mövqeyləri yenidən nəzarətə götürməyə çalışırlar. Əsas Ukrayna ordusunun qarşısında duran tapşırıq Kiyev şəhərinin şərq istiqamətindən mühafizə etməkdir, müdafiə etməkdir və Xarkov istiqamətindən. Burada başqa bir əsas problemlərdən biri də vardır ki, Ukrayna artıq bu problemi qismən həll edə bilib. Müharibənin ilk iki günündə biz yaxşı bilirik ki, Rusiya hərbi hava qüvvələri və raket sistemləri, raket bölmələri Ukraynanın bütün ərazisində yerləşən, bütün ərazi boyu, ölkə boyu yerləşən hava hücumundan dislokasiya olunmuş, yəni daşınmayan hava hücumundan müdafiə bölmələrini sıradan çıxartmışdı. Həmçinin aviasiya bölmələrini sıradan çıxartmışdı, yəni hərbi hava qüvvələrinin məxsus olan döyüş aviasiya vasitələrini sıradan çıxartmışdı. Bugün isə artıq biz nəyi şahid oluruq? Deyək ki, yaşayış məntəqələrinə atılan raketlərin, taktik raket komplekslərindən söhbət gedir, yəni yer-yer tipli taktik raket komplekslərindən söhbət gedir. Dəqiq hədəfi vurmaq üçün atılan bu raketlərin bir hissəsi zərərsizləşdirilir, göydə zərərsizləşdirilir. Xüsusən
Xüsusən biz Xarkov və Kiyev istiqamətində bu hadisələrin şahidi oluruq. Rəmil bəy, söylürsünüz ki, hazırda Rusiya istədiyi yerdədir, belə deyək. Çünki 15 gün ərzində hətta iddia edirsiniz ki, artıq məqsədinə çatıb müəyyən mənada. İndi isə möhkəmlənməyə çalışır. Digər tərəfdən isə Ukrayna Müdafiə Nazirliyinin açıqlamaları da tam fərqli yöndədir. Yəni bildirilir ki, lazımi tədbirlər görülür və adekvat cavablar nəticəsində Rusiya ordusu geriləyir və tutduqları mövqelərdə möhkəmlənə bilmirlər. Bundan sonraki mərhələdə Rusiyanın hədəfləri nələr ola bilər? Biraz əvvəl də qeyd etmişdim, yenə bir daha bildirirəm. Rusiya silahlı qüvvələrinin əsas qarşısında duran bugünkü tapşırıq Xarkov şəhərinə gələn, istiqamətlənən yol infrastrukturunu, yəni təchizat xəttini tutmaqdır. Bununla əsas, yəni Ukraynanın ikinci ən böyük şəhəri olan Xarkovla Kiyev arasındakı belə deyək, yolu bağlamaqdır. Əsas qarşıda duran tapşırıq budur. Amma buna baxmayaraq, biz bilirik ki, danışıqlar gedir, diplomatik vasitələrlə danışıqlar gedir. Müharibənin hər an, hər gün dayandırılması mümkün ola bilər. Yəni, bu mümkünlüyü nəzərə alan rəsmi Moskva mövcud mövqeylərdə möhkəmlənərək öz imkanlarını belə deyək də, döyüş meydanında zəifləməməyə çalışır. Yəni, hazırki nəzarətində olan əraziləri özündə saxlamaqla danışıqlar masasında daha güclü olmağa çalışır. Digər tərəfdən danışıqlar masasında hər kəs olduğu mövqeylərdə dayansın kimi bir iddialar irəli sürülə bilərmi? Yəni, şərtlər böyük ehtimaldan bunu diktə eləyə bilərmi? Mən bir mənalı olaraq əminəm ki, Rusiya nəzarətə götürdüyü bu ərazilərdən yaxın vaxtlarda çıxmayacaq. Çünki Rusiyanın tələbi və apardığı bu miqyasda olan müharibənin məqsədi də Ukraynanın dərinliklərində müəyyən mövqeylərə nail olmaq ki, Donbas bölgəsini tamamilə öz nəzarətinə götürə bilsin və Krımın Ukraynadan yönələ biləcək belə deyək də, hücumlarının qarşısına alsın. Heç bir halda hesab edirəm ki, Rusiya Xerson və Melitopol şəhərləri istiqamətində olan mövqeylərini, deyək ki, məsələn, Ukraynaya geri verməyəcək. İstəyərdim ki, elə Kiyev ətrafında da danışaq. Kiyev ətrafında nələr baş verir? Bilirik ki, həm Xarkovda, həm də Kiyevdə kifayət qədər Ukrayna ordusu direniş sərgiləyir və çalışırlar ki, belə deyim, Rusiya ordusuna müqavimət göstərsinlər. Amma mənzərə nə deyir? İstəyərdim siz təhlil eləyəsiniz. Mənzərə onu deyir ki, Rusiya ordusu hələ də burada kəşfiyyat təxribat bölmələrindən istifadə etməyə davam edir. Buna diversantlar deyirlər. Ukrayna mətbuatı çox tez-tez bu termini işlədir. Bu kəşfiyyat təxribat bölmələri Kiyev şəhərinin və Kiyev şəhərinə yaxın olan ərazilərdə müəyyən strateji obyektləri nəzarətə götürməklə rəsmi Kiyevin mövqeylərini zəiflətməyə çalışırlar. Yəni, bir mənalı olaraq deyək ki, onların qarşısında olan tapşırıqlardan biri həm hərbi hava qüvvələrinin, ümumiyyətlə, aerodromların nəzarətə götürülməsidir. Bununla bağlı, əlbəttə ki, əks tədbirlər həyata keçirilir. Amma kütləvi hücum əməliyyatlarının həyata keçirilməsi ilə bağlı bugün faktiki olaraq Rusiya tərəfinin burada hər hansı bir ciddi dəyişikliyi yoxdur. Mən həm rəsmi xəbərlərlə, həm də qeyri-rəsmi məlumatlarla bu Kiyev istiqamətindən informasiyalar alıram və bildirmək istəyirəm ki, daha əvvəlki kimin irəliləyiş yoxdur. Biz yaxşı bilirik, haradasa bir həftə, 10 gün bundan əvvəl Rusiya ordusunun, böyük hərbi kolonunun Kiyevə tərəf istiqamətləndiyinin şahidi olmuşduq. Kiyev şəhərinin ümumiyyətlə Rusiya tərəfindən bu şəkildə tutulması, nəzarətə götürülməsi, mən hesab edirəm ki, qarşıda qoyulan tapşırıqlardan biri deyil. Prezident Vladimir Putin də bir açıqlama vermişdi. Söyləmişdi ki, biz bugün Kiyevi ateşə tuturuqsa, Kiyevə doğru irəliyir isə, bu o demək deyil ki, biz Ukraynanı işğal etmək istəyirik. Bu da bir mənalı qarşılanmamışdı. Əslində, nəyi deməyə çalışırdı? Hansı mesajı verməyə cəhd göstərirdi? Vladimir Putinin ümumiyyətlə fikirlərində əsas xətt Ukraynada siyasi rəhbərliyi dəyişib və Ukraynanı keçmiş öz orbitinə, öz mövcud olduğu, belə deyək, məkana
gətirməkdir. Əlbəttə bununla bağlı başqa yollar da var idi zamanında. Təbii ki, siyasi manevrlərlə, iqtisadi rıçaqlarla buna hardasa nail olmaq olardı. Amma buna bu istiqamətdə müəyyən Poroshenko dövründə addımlar atıldı. Amma artıq Zelenski hakimiyyətində Ukrayna öz yolunu bir mənalı olaraq seçdi. Təkcə Avropa İttifaqı deyil, həm də NATO inteqrasiya yolunu seçdi, NATO üzvülük yolunu seçdi daha doğrusu. Və belə olan təqdirdə artıq Rusiya hərbi müdaxiləni özü üçün əsas hesab etdi. Və düşünürəm ki, Vladimir Putinin daha əvvəl səsləndirdiyi, müraciət etdiyi fikirlər də məhz buna dayanırdı ki, hərbiçilərə, Ukrayna ordusuna müraciət edirdi. Ukrayna hərbiçilərinə müraciət edirdi ki, hakimiyyəti öz əllərinə götürsünlər. Sonra mən onlarla danışıq aparacağım. Yəni, mövcud hakimiyyətlə, Zelenski hakimiyyəti ilə, hökuməti ilə hər hansı bir danışıqlar aparmaq niyyətində deyildi. Bugünkü mənzərə isə onu deməyə əsas verir ki, artıq Rusiya danışıqlar masasında Zelenski hakimiyyəti ilə müəyyən danışıqlara getməyə razılıq verib. Lakin buna baxmayaraq silahlı qüvvələrin, yəni ordunun mövqeylərinin möhkəmləndirilməsinə də eyni zamanda tapşırıq verilib. Bu o demək deyil ki, Rusiya ordusu Kiyev istiqamətinə hərəkət etməyəcək. Mövcud vəziyyət o demək deyil. Bu hər an baş verə bilər. Sadəcə olaraq Kiyev şəhərinə yaxınlaşan ordu artıq şəhərin içində müəyyən əməliyyatlar keçirtmək məcburiyyətindədir. Və həmçinin Rusiya, yəqin ki, rəsmi Moskva da yaxşı anlayır ki, Kiyevin götürülməsi Qərbin sanksiyalarının başqa bir formatda davam etməsinə gətirib çıxara bilər. O baxımdan böyük bir ağacın birinci budaqlarını təmizləməklə məşğuldur ki, sonra onun əsas, belə deyək, rüşeyminə, əsas hissəsinə gəlsin, çatsın. Təşəkkürümüzü bildirik. Ramil bəy, minnətdarıq sizə təhlillərinizə görə və həm Kiyev ətrafında nələr baş verir, həm ümumilikdə Ukraynada hansı hadisələr cərəyan edir, hər birini təhlil etdiniz, minnətdarıq. Və dəyərli izləyicilərimiz, elə Ukrayna prezidenti Vladimir Zelenski də bir açıqlama eləyib. Ukraynada Rusiya meyilli 11 siyasi partiyanın fəaliyyətini dayandırdığını vurğulayıb. İstəyərdim ki, həmin çıxışı izləyək. Siyasətçilərin ixtilafa yönəlmiş fəaliyyəti uğur qazanmayacaq. Onlar sərt cavabla üzləşəcəklər. Məhz buna görə də Ukraynanın Milli Təhlükəsizlik və Müdafiə Şurası Rusiya Federasiyasının başlatdığı geniş miqyaslı müharibəni və bəzi siyasi strukturlar arasında əlaqələri nəzərə alaraq bir sıra siyasi partiyaların fəaliyyətini dayandırmaq qərarına gəlib. Bəli, Vladimir Zelenskinin açıqlamasını eşitdik və qeyd olunur ki, həm də Ukrayna tərəfinin açıqlamalarında o da vurgulanır ki, bugün Rusiyaya qarşı müxtəlif sanksiyaların tətbiq edilməsi vacibdir. Əks halda nəticələr ağır ola bilər. Elə istəyərdim ki, bu haqda da açıqlamanı eşidək. Rusiya bayrağı altında gəmilərin dəniz limanlarına girişi eyni zamanda qurudan ticarət qadağan edilməlidir. Rusiyanın ticarətdən kənarlaşdırılması onları yenidən düşünməyə vadar edəcək. Bəlkə də bu amansız müharibəni dayandırmaq üçün ən yaxşı yoldur. Bir daha Avropa Komissiyasına müraciət edirəm. Bu onların müstəsna səlahiyyətləridir. Məsələ son dərəcə ciddidir. Bəli, Polşanın baş nazirinin Avropa Komissiyasına müraciətini eşitdik və qeyd olunur ki, tezliklə Rusiyaya qarşı sanksiyaların tətbiq edilməsinə ehtiyac var. Əlbəttə bilirik ki, Qərb davamlı şəkildə Rusiyaya qarşı müxtəlif sanksiyaların tətbiqini həyata keçirir. Amma Avropa İttifaqı ölkələri belə hesab edirlər ki, bu sanksiyalar daha da artırılmalıdır. Biz də bu istiqamətdə danışacaq. Əlbəttə ki, digər istiqamətlərimiz də olacaq. Xüsusilə də Rusiyanın buğda idxalına qoyduğu qadağa nəticəsində artıq bir çox ölkələr əziyyət çəkməyə başlayacaqlar. Müharibə daha uzun müddət davam edərsə, bu qadağa Azərbaycana aid deyil. Yəni, Rusiya ixraca icazə verir, amma sonraki mərhələdə, xüsusilə də nəzərə alsaq ki, Azərbaycanın indi ehtiyatı var. Daha sonra ölkəni hansı nəticələr gözləyə bilər, bu istiqamətdə danışacaq. Hər vaxtınız xeyr olsun. Qonağımız Əhliman Abbasovdur. Hər vaxtınız xeyr olsun. Əhliman bəy, az öncə biz siyasi prosesləri, eləcə də hərbi prosesləri müzakirə eləməyə çalışdıq və görünən mənzərə ondan ibarətdir ki, hərbi ekspertimiz belə hesab edir ki, daha doğrusu artıq Rusiya istədiyi
istədiyi mövqelərdə möhkəmlənə bilib. Amma bütün bu proseslər iqtisadi məsələlərə də təsir göstərir və beynəlxalq düzən dəyişib. İqtisadi proseslər tamamilə fərqli yöndə gedir. İnflyasiya artır, Rusiya-Ukrayna müharibəsinin fonunda, yəni qiymətlər sürətli şəkildə dəyişir, Azərbaycana və digər qonşu ölkələrə də öz təsirini göstərir. Necə olacaq? Rusiya-Ukrayna müharibəsi yenə də davam edərsə, uzun müddətli gedərsə, inflyasiya göstəriciləri hansı həddə çata bilər? Ümumiyyətlə, inflyasiya problemi pandemiyadan sonraki dövrdə iqtisadiyyatların bərpa tempinin artması ilə bir yerdə meydana çıxan bir məsələ idi. Amma burada deyək ki, pozitiv tərəfdən baxılacaq məsələ oydu ki, tamam, qiymətlər yüksəlir, amma eyni zamanda iqtisadiyyatlar da böyüyür, bu məsələ var idi. Amma indi isə daha fərqli bir problemlə qarşı-qarşıya qala bilər dünya ayrı-ayrı iqtisadiyyatlar, eləcə də bu tövbədə qlobal iqtisadiyyat. Həm yüksək qiymətlər, həm də azalan iqtisadi artım və yaxud da ən pis halda hətta qlobal resesiya belə və yaxud da ayrı-ayrı regionlarda, ayrı-ayrı ölkələrin üzləşdiyi qlobal resesiya ilə belə də qarşılaşa bilərlər. Yəni, mənfi iqtisadi artım məsələsi də meydana çıxa bilər. Bu, əlbəttə ki, problemləri daha da mürəkkəbləşdirir. Burada müxtəlif səbəblər var. Yəni, bir, deyək ki, həmin sizin qeyd elədiyiniz kimi, ərzaq ötürülməsində yaranan, ərzaq təhsilində yaranan problemlər. Eləcə də bir çox əmtəələrin qiymətində baş verən kəskin artım istehsalçılar üçün də, dünyanın müxtəlif ölkələrindəki olan istehsalçılar üçün də qiymətlərin artımına gətirib çıxarır. Bu da təbii ki, özlüyündə iqtisadi tələbi azaldır və qeyd elədiyim kimi, kifayət qədər ciddi mənbələr, təşkilatlar qlobal iqtisadiyyatın bir böhranla qarşı-qarşıya qala biləcəyini və yaxud da ən yaxşı halda çox zəif bir iqtisadi artımın meydana çıxacağını gözləyirlər. Azərbaycanda da 2022-ci il fevral ayı üzrə bəzi göstəricilər açıqlanmışdı və Dövlət Statistika Komitəsinin statistikalarına dair bəzi məlumatları istəyərdim tamaşaçılarla bölüşüm. Daha sonra elə sizinlə bu istiqamətdə də danışacağıq. Və məhsul və xidmətlər, qiymətlər ümumilikdə nə qədər artım olub? Ümumi 11,9%-lik artım müşahidə olunub 2022-ci ilin fevralında 2021-ci ilin fevralı ilə müqayisədə. Ərzaq məhsulları, içki və tütün məmulatları burada böyük faiz təşkil edib, 17,2%, qida məhsullarına gəldikdə isə 17,5%-lik artım qeydə alınıb. Spirtli içkilərdə 5,6%-lik artım olub, tütün məmulatlarda kifayət qədər artıb və 11,8%. Qeyri ərzaq məhsulları isə 6%-lik artımla daha çox qeydə alınıb. Ödənişli xidmətlərə gəldikdə isə 9,3%-lik artım qeydə alınıb. Əhliman bəy, gördüyümüz qədərilə bu hələ fevral üçün olan göstəricilərdir. Martda yəqin ki, vəziyyət daha da dəyişəcək. Nəzərə alsaq ki, Rusiya Azərbaycan üçün ən yaxşı, ən yaxın ticarət tərəfdaşlarından biridir. Deməli, sonrakı mərhələdə müəyyən bir məhdudiyyətlərin qoyulması da bu göstəricilərə öz təsirini göstərəcək. Amma digər tərəfdən Nazirlər Kabineti də bəzi məhsulların ixracı ilə bağlı tənzimləmələr həyata keçirir. Bu rəqəmlər hansı formada dəyişə bilər? Xüsusilə də ərzaq məhsullarında ən yüksək artımın qeydə alındığını görürük. Doğru qeyd edirsiniz, həmin o fevral ayındakı inflyasiya göstəriciləri bir tərəfdən bərpa olunan iqtisadi aktivliyin təsirinə meydana çıxmışdır. Digər tərəfdən bir müharibə gözləntisi və yaxud da müharibənin uzanması kimi bir məsələlər də bazarlara təsir edirdi. Amma biz martda tamam sizin qeyd edirsiniz, tamam fərqli bir situasiyayla qarşı-qarşıya qaldıq. Burada məsələ heç təkcə Rusiya deyil, adlarını sadaladığımız məhsullarla bağlı Azərbaycan Ukraynadan da xeyli ixal həyata keçirir. Tütün məmulatları olsun, digər deyək ki, ət və süd məhsulları olsun. Biz bunları təkcə Rusiyadan yox, eləcə də Ukraynadan təmin edirik. Bu baxımdan Ukraynada həmin prosesin, həmin məhsulların ixracının dayanması, deməli tamamilə dayanması, o da iqtisadi fəaliyyət demək dayanır. Əlbəttə ki, Azərbaycanda mart ayı üçün qiymətlərin səviyyəsinə ciddi bir təsir göstərəcək. Azərbaycan tutaq ki, indi həmin məhsulların defisiti yaranmasın deyə onların ixracı ilə bağlı bəlli bir düzəlişlər eləyib. Amma bir şey qiymətə təsir göstərəcək mi? Bir şey nəzərə ala. Bunun qiymətə təsir, məsələn, bir məhsulun kənardan ithalı ona görə stimulaşır ki, o ucuz gəlir. O yerli istehsaldan daha ucuzdur və yaxud da digər kriteriyalara görə daha yüksəkdir. İndi Ukraynadan həmin məhsulların və yaxud da Rusiyadan həmin məhsulların tədarükün dayanması əlbəttə ki, daxili bazarda
həm deyək ki, onun kəmiyyətini azaldacaq, bu qiymət artımını onu da stimullaşdıracaq. Digər tərəfdən də həmin alınan məhsulların bir xeylisinin ciddi qiymət üstünlüyü var idi. Bu da təbii ki, Ukraynadan həmin məhsulların ixalının dayanması inflyasiya tendensiyasını dünyanın hər yerində olduğu kimi Azərbaycanda da davam elətdirəcək. Digər tərəfdən taxılla bağlı siz məsələni qeyd elədiniz. Biz taxıl alırıq, ala biləcəyik, amma taxılın qiymətində baş verən artım var. Yəni burada təkcə taxıl almaq, mənbəyini tapmaqdan əlavə onun qiymətinin bahalaşması məsələ. Çünki Ukrayna və Rusiya bir yerdə qlobal taxıl ixracının 25%-dən çoxuna sahibdirlər və onlar təkcə Azərbaycana yox, digər ölkələrə də ixrac edirlər. Ukraynanın həmin ölkələrə ixracının dayanması məcbur ki, o ölkələr də yeni alternativlər axtarsınlar. Bir formada ixalatçı ölkələr arasında rəqabət başlayır. Bu da əlbəttə ki, hətta sən həmin mənbəyi tapsan belə almaq üçün daha yuxarı ödənişlər eləmək məcburiyyətində qalırsan. İstəyərdim ki, qlobal inflyasiya göstəricilərinə nəzər yetirək. 2021 və 2026-cı illər üzrə proqnozlar var. Yəqin ki, bu proqnozlar dəyişə də bilər. Xüsusilə də Rusiya-Ukrayna müharibəsi fonunda. 2021-ci ildə Dövlət Statistika Komitəsinin açıqlamasına görə 4,35% təşkil edibsə, 2022-ci ildə bu rəqəm 3,81% olacaq. 2023-cü ildə azalma qeydə alınacağı vurğulanır. 2024-cü ildə də yenə də bu azalma tendensiyası davam eləyəcək deyə Statistika Komitəsinin açıqlamasında qeyd olunur. 2025-2026-cı illərdə də eyni minvalla davam edəcəyi ehtimal edilir. Yəni, əslində, inflyasiya göstəricilərində dəyişikliklər doğrudan da azalma tendensiyası ilə müşahidə oluna bilərmi 2026-cı ilə qədər? Yoxsa əslində, ortada olan hadisələr tamam başqa mənzərəni ortaya qoyur? Bilirsiniz, beynəlxalq təşkilatlar belə görür ki, bir ay əvvəl verdiyi proqnozlarda bu ilin içində ciddi dəyişikliklər elə. Çünki artıq dünya elə bir deyək ki, nöqtəyə gəlib çıxıb ki, həm texnoloji məsələlərdə baş verən dəyişiklik, geosiyasi məsələlərdə baş verən dəyişiklik, iqtisadi strukturda baş verən dəyişiklik proqnozlaşdırmağı çox çətin eləyir. Hətta dünyanın ən böyük, ən güvənilir təşkilatlarının belə apardığı hesabatlar il arasında xeyli dəyişikliyə məruz. O baxımdan 2026 kifayət qədər uzun bir periyoddur. Həmin hesablamalar ola bilsin ki, digər bütün şərtlər sabit qaldıqda belə olacaq deyək ki, şərt əsasında qəbul edilib. Amma biz dinamik bir geosiyasi, geoiqtisadi mühitdə yaşadığımız üçün 26-cı ilin, yox, 23-cü ilin qlobal iqtisadi mühiti ilə bağlı ciddi proqnozlar vermək olmaq. Bu ilə bağlı danışmaq olar. Bu il kifayət qədər çətin bir il olacaq. Dünya xalqları üçün, dünya ölkələri üçün, çünki bəzi ölkələrdə, ən kasıb ölkələrdə hətta aclıq belə gözlənilir. Rusiya default olarsa, onun region ölkələrinə hansı formada maliyyə təsir olacaq? Əliman bəy, amma bir çox ekspertlər hesab edir ki, Rusiya default olmayacaq. İndiki mənzərə onu göstərir ki, bunu söyləmək üçün hələ tezdir, amma digər tərəfdən beynəlxalq qurumlar da belə iddialar ortaya qoyurlar. Sizin fikriniz nədən ibarətdir? Fikirlərdən Rusiya yaxın günlərdə artıq özünün 110 milyon dollar civarında bir faiz ödənişləri var. Bunları dollarla, xarici valyuta ilə qaytarmalıdır. Hesab eləyək ki, bunu özünün daxildəki rezervləri hesabına qaytarmağı seçdi. Amma bu periodik bir ödənişlər, çünki Rusiyanın ciddi xarici borcu var. Digər tərəfdən isə, məsələn, o dövlət özü rəsmi qaydada açıqlayıb ki, həmin ödənişlər razılaşdırılan qaydada dollarla ödəməyəcək, rublla ödəmək fikri var. Bu da təbii ki, kreditorlar qəbul edəməyəcək və bunu bir borcu ödəməkdən imtina kimi dəyərləndirib, daha sonra bəlli bir müddət veriləcək. Həmin müddətdən sonra Rusiyanın deyək ki, default olduğu qlobal maliyyə bazarlarında elan olunacaq. İndi siz deyirsiniz, ola bilsin, hansısa mənbələr bunu deyir, amma mənim də baxdığım bir xeyli tutaq ki, o beynəlxalq valyuta fondu və digər reyting agentlər var, beynəlxalq reyting agentləri. Bunlar çox böyük ehtimal, yəni söz olaraq belə bilir, çox böyük ehtimaldır ki, Rusiya öz borclarına default eləyəcək. Təbii ki, yenə dedim ki, gedişatı proqnozlaşdırmaq olmur. Çox yaxın müddətdə Rusiya və Ukrayna arasında sülh sazişi imzalansa, deyək ki, Qərbin onun aktivlərinə qoyduğu sanksiyalar aradan qaldırılsa, tamam, Rusiyanın öz borclarını ödəmək imkanı yaranacaq. Amma digər tərəfdən də baxırıq, Qərb ölkələri
Hatta dünən belə bir açıqlama oldu ki, da proses pozitiv istiqamətə geçsə belə, Rusiyanın bu adımı üçün bir cəza, bir xərc olmalıdır. Ona görə sanksiyaların heç də bir gün içində və yaxud da qısa müddətdə aradan qaldırılması gözlənilmir. Bu baxımdan biz keçən dəfə də burada qeyd elədik. Rusiyanın bu ilin içində ciddi iqtisadi, yəni onsuz da ödəyim kiçiləcək, bu mübahisə obyekti deyil, amma bir maliyyə krizisi ilə və onun təsiri ilə də ola bilsin digər bölgələrə ötürüləcək bir maliyyə iqtisadi böhranın olması ciddi ehtimaldır. Yəni bunu ola bilər siyasətçilər, Rusiyanın təmsil edən siyasətçilər və yaxud da o istiqamətdə olan hansısa dəyərləndirən şəxslər bunu fərqli görə bilər, amma o mötəbər təşkilatların hesabatlarına, onların əsaslandığı rəqəmlərə, informasiyalara baxdıqda görürsən ki, ciddi bir ehtimaldır Rusiyanın default olması. Əhliman bəy, çox az zamanımız qalıb və istəyərdim ümumilikdə Azərbaycana təsirləri haqqında da danışaq. Çünki qiymət artımının olacağı ilə bağlı iddialar var və hər gün biz bunu əslində elə mağazalarda, piştaxtalarda da müşahidə edirik ki, bir çox istiqamətlərdə qiymət artımı müşahidə olunur. Amma digər tərəfdən də bəzi məhsullara, xüsusilə də Rusiyaya qoyulan qadağalar fonunda bəzi məhsulların qiymətinin aşağı düşə biləcəyi də ehtimal edilir. Çünki artıq Azərbaycana daha çox məhsullar veriləcək, digər ölkələrlə bağlı müəyyən məhdudiyyətlər olduğu üçün necə təsir göstərəcək Azərbaycan bazarına, hansı məhsullar üzrə artım ola bilər, hansı məhsullar üzrə nisbətən də olsa azalmalar müşahidə edilə bilər? Yəni, Azərbaycan təkcə Rusiyadan ithal eləmir, dünyanın digər ölkələrindən də müxtəlif məhsullar, Türkiyədən ciddi səviyyədə məhsullar ithal eləyir və qlobal olaraq enerji qiymətləri bahalaşdığı üçün həmin məhsulları istehsal edən tərəflərində xərcləri artır. Bu da onun qiymətlərinə transfer eləyir. Yəni Azərbaycan əslində dünyada bütün məhsul növləri üzrə, ithal olunan bütün məhsul növləri üzrə qiymətlərin artımının tempi müşahidə edilə bilər. Yalnız Azərbaycanda daxili istehsalın qiymət artımından təsirlənməsi müəyyən qədər daha aşağı ehtimaldır. Digər tərəfdən Azərbaycan bir resurs ölkəsi kimi müstəsna bir mövqeyi var. Biz inflyasiyadan təsirləndiyimiz qədər yüksək enerji daşıyıcıların qiymətləri də Azərbaycan imkanlarını genişləndirir ki, bu proses davam elədikcə, düzdür, inflyasiya, onun doğurduğu qlobal qeyri-müəyyən mühit zərbə kimi çıxış eləyir. Amma Azərbaycan artan neft gəlirlərindən də bu prosesi neytrallaşdırmaq üçün əslində istifadə eləyə bilər. Mən də düşünürəm ki, bu istiqamətdə bəlli bir addımlar atılmalı olacaq əslində. Minnətdarlığımızı bildirir studiyamıza gəldiyiniz üçün, dəyərli fikirlərinizi bizimlə paylaşdığınız üçün. Belə, AR24-ün dəyərli izləyiciləri, gündəmdə bu dəfə əsas mövzular ətrafında müzakirə aparmağa çalışdıq. Həm Prezidentin Suqovuşan səfəri zamanı açıqladığı məqamlara toxunduq, həm də ümumilikdə dünyanı narahat eləyən Rusiya-Ukrayna müharibəsinin detallarını ekspertlər şərh elədilər. Görüşmək ümidi ilə hələlik.